Dövlət İmtihan Mərkəzi OTK AS portalına rezidenturaya qəbul imtihanlarının birinci mərhələsi üzrə yeni variant ödənişsiz onlayn sınaq imtihanını əlavə edib. Dimdən verilən məlumata görə, sınaq imtihanının test tapşırıqları tam yenidir və əvvəllər istifadə olunmuyor. Yeni variant onlayn sınaq imtihanı da 2020-ci il iyul ayına dək ödənişsiz olacaq. Məlumatda deyilir ki, dim koronavirus infeksiyasının yayılmasının qarşısının alınması ilə bağlı ölkədə tətbiq edilən xüsusi karantin rejimini nəzərə alaraq abituriyent və buraxılış sinifi şagirdlərinə dəstək məqsədilə OTK.az portalında 9 və 11-ci sinif şagirdləri üçün yerləşdirilmiş bütün buraxılış və qəbul imtahanları, dövlət qulluğu və rezidenturaya qəbul sınaq imtahanlarını 2020-ci il iyul ayına dək ödənişsiz keçirməyə qərar verib. Hazırda olan məlumata əsasən, martın 29-dan etibarən portalda aktiv edilmiş 40-dan artıq ödənişsiz imtahan növü üzrə 14748 istifadəçi tərəfindən 30089 yazılış qeydə alınıb. Onlayn sınaq imtahanı vermək istəyənlər OTK.az portalında qeydiyyatdan keçib və günün istənilən vaxtında biliklərini yoxlaya bilərlər. Onlayn imtahan başa çatan kimi imtahan nəticələrini əldə etmək, yenidən test tapşırıqlarına baxmaq, onları təhlil etmək, öz cavabları ilə düzgün cavabları müqayisə etmək olar. Portalda qeydiyyatdan keçmək və imtahana yazılmaq qaydaları ilə OTK.az-da təlimatlar bölməsində tanış olmaq mümkündür.